Hörmətli sakinlər, hamımıza məlumdur ki, bu gün biz nəyəmələ toplaşmışız. Əlbəttə, biz bu yaxınlarda hamımız şahil olduk ki, mərasim evini çox yüksək səviyyədə, təntərəli sürətdə açılışın qeydilədik. Ehsanla, çay süfrəsi ilə hamımız bir iştək elədik, mərasim evi gözəl sürətdə açıldı. İndi bundan sonra mərasim evinin öz fəaliyyətini davam elətdirməsi üçün, əlbəttə, kiməsə bir adama, bir şəxsə həval etmək lazımdır. Bu namizədlərin arasından mənə elə gəlir ki, bir neçə fərq namizəd göstərilib bu iş üçün. Amma mən bildiyim üzrə bu namizədlərin arasından ən çox səs toplayan, ən çox rəy qazanan Mahmud qardaşımızdır. Maşallah, bağlı. Bildiyimə görə. Mahmud qardaşımız Moskvada yaşayan həmyerlərimizin, Bakıda yaşayan həmyerlərimizin, dəstə cəmatının əksəriyyətinin səsini toplayıb, rəyini qazanır. Buna görə də bu iş ona tapşırılır, ona həvalı olunur. Bilirsiniz ki, Mahmudu sizə təqdim eləməyə, onu tərifləməyə ehtiyac yoxdur. Mahmud son illərdə kəndimizdə olan bütün xeyir-şər mərasimlərində, bütün xeyir-şər işlərində çox yaxından fəaliyyət göstərib, hamıza məlumdur. Və öz eldarlığı ilə, öz bu işi ilə kənd cəmatının rəğbətini qazanmışdır. Ümid edirik ki, Mahmud bundan sonra da ona həvalə eləm bu gözəl işin, bu fəaliyyətin öhdəsindən layiqincə gələcəkdir. İnşallah. Həmyerlərimizin, Moskvada yaşayan həmyerlərimizin, Bakı şəhərində yaşayan həmyerlərimizin, dəstə cəmatının etimadını doğrulacaqdır. İnşallah. Bir şey də qeyd etmək istəyirəm ki, bu gün bildiyimə görə Mahmudun ad günüdür. Bu münasibətdə hamımız Mahmud qardaşımızı təbrik edirik, ona can sağlığı arzulayaq, uzun ömür arzulayaq və bu yeni işində ona müvəffəqiyyətlər, uğurlar arzulayaq. Mən çıxışımı Mahmud qardaşıma həsr etdiyim bir bənd şeirlə bitirmək istəyirəm. Bir bənd şeir yazmışam. Həyat yollarında ağarıb başı, bu gün tamam olur 65 yaşı. Maşallah, gəlin təbrik edək Mahmud qardaşı. Həm onun ad günü mübarək olsun, bu işi şad günü mübarək olsun. Maşallah, maşallah. Maşallah, maşallah. Maşallah.